Milli qəhrəman General-Mayor Polad Həşimovun xatirəsinə həsr edilən Ağac Əkmə aksiyası keçirildi. Aksiya Vətən Müharibəsi Əhlilərinə Kömək İctimai Birliyi və Bakı Şəhər İcra Hakimiyyətinin birgə təşkilatçılığı ilə Xətai rayonu Polad Həşimov prospektində baş tutdu. Vətən Müharibəsi Əhlilərinə Kömək İctimai Birliyinin icraçı direktoru Zamin Zeynal General-Mayor Polad Həşimovun anım günündə belə bir aksiyanın keçirilməsini özlərinə vətəndaşlıq, soydaşlıq borcu olduğunu bildirdi. Bugünkü ağac əkmə aksiyamız müqəddəs, unudulmaz, xalqımızın yaddaşında, tarixi yaddaşında əbədi iz qoymuş General-Mayor Polad Həşimovun əziz xatirəsinə həsr edilmişdir. Və aksiyanı həyata keçirməzdən öncə biz özümüzə vətəndaşlıq borcu hesab edərək Polad Həşimovun anası Azərbaycanın hər birinin dəyər verdiyi, hər birimizin böyük diqqət göstərdiyimiz Samaya ana ilə birlikdə 2-ci Fəxri Xiyabana gedərək unudulmaz generalımızı ziyarət etdik, əkilir qoyduq qarşısına, əlbəttə ruhuna dualar oxuduq. Polad Həşimovu həmişə yaşadacaqlar və yaşadırlar, sağ olsunlar. Və bu təşəbbüsü burada görən icra hakimiyyətindən, onun köməkçilərindən, Qənirə Paşayevadan, Vətən Müharibəsi iştirakçılarından, əlilərə kömək İctimaiyyəti Birliyinə hamısına mən öz təşəkkürümü bildirirəm. Çox sağ olsunlar, Allah onlardan razı olsun. Bu cür aksiyaların keçirilməsini dəstəklədiyini deyən millət vəkili Qənirə Paşayeva şəhidlərin adlarının əbədiləşdirilməli olduğunu vurguladı. Şəhidlərimizin hamısı bizim üçün əzizdir. Onların qarşısında təkrar bəşəyirik. Bu da gözəl təşəbbüsdür. Bunu həyata keçirənlərə mən çox təşəkkür eləmək istəyirəm. Çünki doğrudan da qoy şəhərimizdə də, rayonlarımızda da daha çox parklarımız qəhrəman şəhidlərimizin adını daşısın. Daha çox küçələrimiz. Mən həmişə bunu Milli Məclisdə də söyləmişəm. Bütün şəhidlərimizin adına küçələr olsun. Və inanırıq ki, Ali Baş Komandanımız bunu deyib ki, bütün şəhidlərimizin xatirəsi əbədiləşdirilməsinə Ali Baş Komandanımız söyləyib. Bu işlər çox sürətlə gedir və inanırıq ki, bütün şəhidlərimizin adını daşıyan parklarımız, küçələrimiz, bax onların sayı daha da artacaq. Qeyd edək ki, birlik tərəfindən gələcəkdə də bu tip tədbirlərin davamlı olaraq keçirilməsi planlaşdırılır.